Dostlar, demək, e, tək və cüt ədədlərlə əlaqəli sual, suallar yazmışam, e, bilikimizi daha da möhkəmləndirək və bu tip sual tipləri qarşımıza çıxanda həll yollarını biləcəyik, biləsiniz deyir. Demək, dərs zamanatında bu sual aid e, nümunə test sual yazmışdım. Təkrar baxaq. Deyir 3x + 4 və x + 9 ardıcıl ədədlər isə x-in ala biləcəyi qiymətləri tap. Belə hər ardıcıl ədədlər deyir. Ardıcıl ədədlər arasında bildiyimiz fərq bir-bərabərdir. Sadəcə burada bilmədiyimiz odur ki, ən birincisi hansıdır və yaxud ikinci böyüyü hansıdır və yaxud kiçiyi hansıdır. Ona görə hər iki ehtimalı nəzərdən keçirəcəyik. Əgər böyük 3x + 4 isə, o zaman böyükdən kiçiyi çıxsan kiçikdir x + 9 olsun. Bərabər edir ardıcıl ədəd dediyinə görə fərqi 1-ə bərabərdir. O zaman 2x + 4 - (x -) mənfi içəriyə dağılanda müsbət mənfi edir bərabər 1 3x-dan x çıxdım 2x çıx. - 5 4-dən 9 çıxanda 5 bərabər 1 2x = 6 x = 3 Birə ehtimal budur Digər ehtimala baxaq Yox əgər böyük x + 9 olarsa nə olacaq O zaman böyükdən kiçiyi çıxsan fərq 1-ə bərabərdir x + 9 - 3x - 4 = 1. x - 3x - 2x 9 - 4 + 5 = 1. Mənfi -2x = -4x də bərabərdir. -4x də bərabərdir. -2 4-də 2-yə böləndə 2. 2 İki ehtimal özünü doğrudur. Eee bu bir yolu. Digər yolu Burda yer olmadı, burda qeyd edeyim. Əgərləri, əgərləri Məncə bu indi izah edəcəyim yol daha rahat yoldur. Əgərləri kiçik ədəd 3x + 4 isə, kiçiyin üstünə 1 gəlsən, növbətə ədədi verəcək. Bundan 1 vahid böl olan ədədi verəcək. x + 9. Və ya da tərsi x + 9 kiçikdirsə, kiçik kiçi ədədin üstünə 1 gəlsəm, növbətə ədədimi, yəni 3x + 4-ü verəcək. Burdan x gələcək bura olacaq 2x + 5 = 9. 2x buradan bərabərdir 5dən 9-dan 5 çıxacam. 4 x = 2. Növbəti x-i bu yan aparsam 2x burası eliyəcək 10 İ, e, bura şərtləri gəlsə oldu. Nə isə 2x bərabərdir ondan da 4 çıxacam 6. Yəni bura 10 eləyəcək 4. X-im də buradan bərabər olacaq 3. Baxın, bu tənliyi, daha doğrusu, bu e, misalı bu 2 yolla həll eləyə bilərsiz. Hansı sizə daha rahatdırsa, mən ikincisini tərcih edirəm. Çünki burada mötərzələrin qarşısında mənfi ətdən uşaqlar burada texniki xəta edirlər. E, Mötərzəni açarkən müsbəti mənfi və ya mənfin müsbət eləməyi unuturlar. Burda isə normal olaraq kiçik budsa, kiçik ədədin üstünə 1 vahid gəlsəm ardıcıl deyir də, şübhəsi cüt desəydi 2 gələrdi. Növbəti ardıcıl ədədi verəcəydi. Və ya da kiçik bu olsa, bunun üstünə 1 gələndə növbəti böyük ədədi verir. Belə hər ədədi tapdıq. Baxaq növbəti suala x y x, z ardıcıl ədədlər, ardıcıl tək ədədlər isə və şərt verilib x y-dən böyük və böyükdü z-dən. Bunu yenə də həll edə bilərik. Məsələn, ardıcıl tək ədəddirsə bu xdsa, bu onda normalda y olacaq x+2, bu olacaq x+4. Yəni beləliklə aparıb y-nin yerinə x+2, z-nin yerinə x+4 yazıb da həll edə bilərik. Amma daha praktiki yolunu həll edəcək. Ən böyük x dimi cüt ədəd, tək ədəddirsə bu olsun 5 bölünsün 3 bölünsün 1. İstənilən tək ədədi verərsə, sadəcə nisbət hasil kiçik ədəd olsun deyə kiçik ədədlər veririm. X-in 5-dirsə, Z-im də 1-dir. 1-dən 5 çıxacam. Baxın 1-5 çıx, vurulsun. X-in 5-dir. 5-çıxılsın 3 vurulsun. Z-im 1-dir. 1-dən də 3-ü çıxanda 1-çıxılsın 3. Bura da -2 elir. Daha doğrusu 1-dən 5 çıxanda eləyəcək baxaq bir daha diqqətli baxın 1-dən 5, 5 çıxdım -4, 5-dən 3 çıxdım 2, bu də nədir? Mənfi -2. Mənfilər müsbət olur. Cavab elir 4. Deməli bu misalın həlli 4-ə bərabərdir. Növbəti misala keçək. Ardıcıl üç tək ədədin böyük olanın 4 qatı digər iki ədədin cəminin 3 qatına bərabər olduğuna görə böyük ədədi tapın deyirsə. Ki burada e, ardıcıl üç tək ədəddirsə biri x olsun, o bizə x də gəl. Ardıcıl dediyinə görə 2 olacaq, o bizdə x + 2 gəlsin, 4 olacaq. Böyük olanın, böyük olan burada hansıdır? Şübhəsiz x+4. X+4 böyük olanın 4 qatı, yəni bunu 4-ə vursam. Digər 2 ədədin, digər 2 ədədi də budur: x və x+2. Digər 2 ədədin cəminin 3 qatına bərabərdir. Bax bu kiçik tənliyi həlldir. Olacaq 4x üstəgəlin 4 içəriyə dağıldanda 16 bərabərdir ee burada eləyəcək 2x + 2 4x üstəgəlsin aha 4x üstə + 16 bərabərdir, üç unutmuşam. 6x üstəgəlsin 6. Burdan olacaq 2x 4x əks tərəfə aparsın bərabərdir 10. x də bərabərdir 5. Böyük ədədi məndən soruşursa kiçik ədəd 5dir, böyük ədəd 9-a bərabərdir. Cavab 9. Bx-in 5-də 5 + 2 = 7, 5-də 4 9-a bərabərdir. Növbəti sual tipləri ilə sizi tanış edim. Hə, az öncə buna aid elədik. Deyir ki, 2x + 1 və ya həm də 3x + ardıcıl tək ədədlərdirsə, buna görə x-lərin cəmini tapın. Bunu da bir üsulla edəcəm. Bayaq elə sualdır. Əgər kiçik ədəd budsa, 2x + 21-dirsə, üstünə 2 gəlsəm ardıcıl təkdir. Növbəti böyükü verəcək. İkincisində yox, kiçik bu olsun. Üstünə 2-ni gəlim. Özündən 2 vahid böyük olan digər ardıcıl tək ədədi versin. Burdan həll eləyək. 3x əks tərəfə atsam qalacaq x = bərabərdir. Burada eləyəcək 23 23 - 11 = 11-in əks tərəfində x də buradan bərabər al. 23-dən 11 çıxacam. 3-dən 1 çıxdım. 2 12. Digər hala baxaq. 3x-dan 2x çıxacam. 2x = 21 - 13. 2x = 21-dən 13 çıxanda nə çəliyəcək? 8. x də bərabər 4. Cəmini soruşursa 12 ilə 4-ün cəmi 16-ya bərabərdir. Buna da az öncə aid nümunə misalı idi. Ardıcıl tam ədədlər isə x y z-də olduğuna görə bunu soruşur. X y z ən böyük z-sə ardıcıl deyir. Nə tam deyir, ədədlərinə cütlük nə, cüt nə təkdir. Onda olsun bura ən böyüyü 3, bu olsun 2, bu olsun 1. Aparaq yerinə nəzərə alsaq. X - y 1 - 2 vurulsun. X - z 5 - 3 bərabər olacaq -1 vurulsun -2. Müsbətdə mənfi vuranda 2. Cavabı verir 2. Ardıcıll e, deyir ki Bir dəqiqə. Aha. Ardıcıll 12 ədədin cəmi 162 olduğuna görə 12 ədəd dediyinə görə baxlaf yazan 1 2 3 4 5 6 7 8 9 10 11 12 dənə artıl ədəddir. 12 ədədinin cəmi 162-dir. Mən demişdim ki, dərs izahında 162-ni bölürəm 12-yə. Burda mən 13.5 edir, səhv eləmirəm. Sə də tapdığın ədəd ortadakı ədəd olur. 1 2 3 4 5 6 1 2 3 4 5 6 4 5 6. Bax bunu ortasını bura tapıram. Çünki mən demişdim ki, sağımda da solumda da eyni sayda ədəd qalmağı mütləqdir. Cüt sayda bu alınmır. Ona görə e, belə deyək, ortadan özünə bir cığır açıb qeyd elirsən. Burası 13.5 elədi. Ardıcıl ədəddirsə 13.5 sağında 14, solunda 13. Hə, ardıcıl tək desəydi, deyək ki, burası olacaqdı 15, burası olacaqdı 13. 13 14 15 dey. 16 məndən ən kiçini soruşur. 13-dür. 12, 11, 10, 9, 8. Ümid edirəm düz elədim. 9 10 11 12 13 14. Bir dəqiqə 1 2 3 4 5 6 1 2 3 4 5 6. 16 17 18 19. Ən böyüyü 19, ən kiçiyi 8-ə bərabərdir. Dəyiyim ki, ortdakı cüt sayda ortdakı ədəd tapmaq olmur, necə olmur? Yəni rahat olsun. Qeyri-qanuni olaraq biz ortadan bir cığır, belə deyim, ayırsaq və alman nisbəti bura qeyd eləyirik. Sağında verdiyi şərtə uyğun olaraq ardıcıl deyir deyənə 13.5-in sağındakı 14, solunda 13 olacaq. Hə, birdən ardıcıl tək desəydi, 13.5-in sağında tək ədəd 15dir, solunda da 13 olacaq. Belə bir şey Əlbəttə, başa düşdünüz. Başa düşməyənsə dərs zalında təkrar qonaət sual tipləri var. Orada baxa bilərsən. Növbəti sual. A + 2 cüt ədəd isə aşağıdakılardan hansı hər zaman təkdir? Hər zaman təkdir. A + 2 cüt ədəddir. Deməli, bir ədədin üstünə cüt ədəd gədirsənsə, baxdıq ki, əgər tək ədədin üstünə məsələn 1-in üstünə 2 gəldim, elədir 3. 4-ün üstünə 2 gəldim, elədir, cüt. O t yazıram. Bu da 4-ün üstünəki 6. Bu da cüt ədəddir. Deməli, bunun cəminin cüt olmasına görə, deməli mütləq rəqəm mütləq düzəlsən. Aha, cəminin e, cüt olduğuna görə a burada mütləq və mütləq, və mütləq cüt ədəddir. Burdan təyin elədim ki, a cüt ədəddir. Çünki a tək olsaydı təkin üstünə cüt gələndə tək eləyərdi. Ona görə A cüt tək mütləq və mütləq cüttdür. Soruşur aşağıdakılardan hansı təkdir? A əgər özü cütdsə, üstündəkindən heç bir faydası yoxdur. Dərs zamanı danışmışdım. Burada A onsuz da cüt olacaq, burada da onsuz e, da cüt elə, olacaq. Burada da cüt olacaq, burada cütdür. Cavab burada C variantı olacaq. Ki cütün kvadratı, yəni cütün özü cüttdür, üstünə də tək gələndə tək eləyəcək. Cavab burada C variantı olacaq indidə mydın oldu. Bax bu 9 nömrəli sual çox maraqlı və mantiqlı açan sual deyil. E, sual belədir. 0-dan fərqli tam ədədlərdir. İsa aşağıdakılardan hansı daima doğrudur? Hər zaman doğrudur. Deyirəm gəlin bunu çarpaz vuraq. Olacaq z üstə z üstə 1 vurulsun z üstə 2 bərabərdir 3x üstə 5y. Aha. Yəni burdan elə hansının cüt, hansının tək olduğunu necəmən müəyyən edəcəm? Bura diqqətlə baxsanız, z+1, z+2 bu necə ədədlərdir? Hər zaman x mi olacaq, hər zaman y mi olacaq? Xeyr, ardıcıl ədədlərdir. E, Dərs izahımda da sizə demişdim ki, ardıcıl ədədlərin hasili hər zaman cüt ədəd eləyir. Yəni burası cüttdür. Amma mən z haqqında heç bir fikrim yoxdur. Sadəcə bildiyim ümumi Bu ifadənin ikisinin hasili cütdür. Demək bu cütsə, bura da bir-birinə bərabər olduğuna görə bu ədədlər də cüt ədədə bərabərdir. Bura da cüt ədədə bərabərdir. Burdan z haqqında olan qaydaları biz e, belə də üstünə xətt də çəkib göz ardı edə bilərik. Z təkdir, z-in tək də olması ola bilər, cüt də ola bilər. Yəni bu barədə heç bir fikrimiz yoxdur. Sadəcə yeganə burda da 2 ehtimal var. Bu ifadənin cüt olması üçün ya tək üstəgə tək olmalıdır ya da cüt, cüt / cüt olmalıdır. Üzr istirəm. Deməli burada bu şərtə uyğun yeganə yeganə qayda, bir dəqiqə çox-çox üzr istirəm. Aha, tamam. Üzlüsə aid. Deməli z + 1 buranın cəm cüt olduğu nəzərə alaraq yeganə 100% bildiyim bir şey x-in tək də, tək də ola bilər cütcüt doğur. Ya yana 100% əmin olduğum hal budur ki, ikisinin cəmi, x+y-nin cəmi cüt ədəddir. Digər hallar ola da bilər, olmayada bilər. Ona görə bu şərt haqqında çox böyük fikir demək hələ ki, fikrimiz yoxdur. Növbəti suala baxaq. Bu sual da çox maraqlı sualdır. Baxın, deyir x, y, z cüt ədədlər aşağıdakılardan hansı daima cütdür? Ümumiyyətlə nisbət suallarına qiymət verməklə tapsaq bizi e, yandıra bilər. Yəni nə məndir? Məsələn, primitiv burada 3-ünü e, də 2 götürsəm, 2 üstdə gəl, məsələn, 2 üstdə, 2 üstdə 2 6 6-nı 2-yə böləndə 3 tək ədəd eləyir. Amma birinin 2, birinin 2, digərinin 4 götürəndə 8 eləyir ki, 8-i 2-yə böləndə 4 eləyir. Yəni görürsüz, 2 dəfə fərqli qiymət verirəm, fərqli-fərqli qiymətlər olur. Yəni nisbətdən mütləq ki sizə diqqətli olmağa çağırıram. Bunun daha rahat yolu. Əgər x y z cüt ədədlər isə birinə 2m deyirəm və yaxud da 2a deyək birinə 2b deyək, birinə də 2c deyək. Bunları toplasam 2-ni mötərizə xarizə çıxarsam olacaq a + b + c / 2. 2-lər ixtisar gedəcək. a + b + c-nin cüt ola da bilər, olmay da bilər. 2-lər ixtisar gedəndən sonra. Burda məsələn 2 a2b2z hasili eləyir 8 abz 8i də 8ə böləndə gedir abz hasili cüt ola da bilər, olmay da bilər. Amma burada baxsaq 2x da olsa 2m vursun 2n vursun 2y olsun bölünsün 4. Burada eləyəcək 8m vur n 7 bölünsün 4. Burada ixtisar gedəndən sonra qalacaq ki, m vur m vur z. Yəni mütləq daima cüt olduğu aralıq buradadır ki, e, çünki e, hasilin içində cüt ədəd varsa, demək, hasilin birində cüt ədəd varsa, sonu cüt ədədlə bitəcək. Burada da eyni halı yoxlayıb görə bilərsiniz. Yəni deməyim odur ki, bu tip suallarda ədəd vermək əvəzinə ədəd verməyə əvəzinə 2a, e, 2b, 2c deyib cəmlləri toplayıb və ya hasil isə vurub, bölüb baxa bilərsiz. Belə dostlar